Göygöldə külli miqdarda narkotik vasitə dövriyyədən çıxarılıb. Polis əməkdaşları narkotik vasitənin alqı-satqısı ilə məşğul olan 4 nəfəri saxlayıb. Narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən Gəncə şəhər sakinləri 38 yaşlı Baxşəli Mürsəqulov və 35 yaşlı Xəyal Əskərov rayon ərazisində saxlanılaraq polis şöbəsinə gətirilib. Onların üzərinə baxış keçirilən zaman Baxşəli Mürsəqulovun üzərindən 1 ədəd kağız bükümündə təmiz çəkisi 0,22 qram, Xəyal Əskərovun üzərindən isə 1 ədəd kağız bükümündə təmiz çəkisi 0,76 qram olan heroin aşkar olunub. Davam etdirilən əməliyyat axtarış tədbirləri nəticəsində saxlanılan şəxslərə narkotik vasitəni satanın həmyerliləri 50 yaşlı Mahir Məmmədovun olduğu müəyyən edilib və həmin şəxs də saxlanılıb. İlkin dindirilmə zamanı Mahir Məmmədov narkotik vasitələri satmaq məqsədi ilə Rəşad adlı Gəncə şəhər sakinindən aldığını deyib. Davam etdirilən əməliyyat axtarış tədbirləri nəticəsində 34 yaşlı Rəşad Hüseynov da Gəncədə saxlanılaraq Göygöl rayon polis şöbəsinə gətirilib. Onun üzərinə baxış keçirilən zaman 4 ədəd selofan bükümündə ümumi çəkisi 3,1458 qram heroin aşkar olunub. Ona məxsus Niva markalı avtomobildən isə ümumilikdə 299 ədəd müxtəlif adda narkotik vasitə hesab edilən dərman həbləri, 299 ədəd müxtəlif adda narkotik vasitə hesab edilən dərman həbləri, 1 ədəd selofan bükümündə təmiz çəkisi 0,1822 qram narkotik vasitə olan heroin və 3 ədəd selofan bükümündə ümumi çəkisi 1,1168 qram psixotrop maddə hesab edilən metamfetamin aşkar olunub. Saxlanılan şəxslərin barəsində yerli məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Polis əməkdaşları faktlarla bağlı araşdırmaları davam etdirir. Dular üzərindən kokos şüşə çıxdı. Onu həm istifadə edirdim, həm də satırdım. 2 qram ona mal verdim. 100 manat mənə pul verdi. Mən də dedim ki, bunu özüm aldım da, özüm üçün gətirirəm. Dərmanlarım da var və ağrım da olur. Tullayıram, ağrım kirirdi. Bərdəyə gedirdim, Bərdədə bazarda. Narkomandı da görsən, tanıysan, deyilsən, alıb verir. Göygöl rayonu Qızılqaya qəsəbəsi ərazisində saxlanılaraq Göygöl rayon polis şöbəsinə gətirilmiş və onun üzərinə baxış keçirilən zaman onun üzərindən ümumi təmiz çəkisi 0,1111 qram olan kustal üsulla hazırlanmış metamfetamin və 0,1791 qram olan heroin aşkar olunaraq götürülmüşdür.